Hörmətli izləyicilərimiz, Yeni Yasamal, Dadaş Bünyadzadə küçəsi. Yasamal Mall və Rahat Marketin tam yaxınlığında yeni bir mənzilimiz satışa çıxıb. Mənzilimiz bir otaqdan iki otağa birinci işığa düzəlmişdir. Yəni bütün otaqlara pəncərə düşür. Bura mənzilimizin yataq otağıdır. Mənzilimizin ümumi sahəsi 80 kvadratdır. Kupçalıdır, dövlət ipotekasına isə tam yararlıdır. Bura isə mənzilimizin mətbəx hissəsidir. Mətbəxdən eyvana keçid etmək də mümkündür. Mənzilimizdə qaz, su, işıq təminatı daimidir. İstilik sistemi isə kombidir. Bura isə mənzilimizin çox geniş sahəyə malik olan qonaq otağıdır. Qonaq otağından da eyvana keçid etmək mümkündür. Binamızın iki sürətli lifti, yeraltı parkinqi də mövcuddur. Mənzilimiz hardasa inşaatçılar metrosuna 10 dəqiqəlik məsafədə yerləşir. Mənzilimizi alıb 600-650 manata kirayə də verə bilərsiniz. Mənzilimizin start qiyməti 169.500 manatdır. Real alıcılara endirim olunacaq. Açar bizdədir. İstənilən vaxt mənzilə baxış keçirə bilərsiniz. Sağ olun, salamat qalın.